Hə, əziz vaxtlılar. Əziz Qozlu kənd sakinləri. Sizə Lasım torpağından, Yuxarı Qozlu'nun lap yuxarısından, belə deyim, div qalağının da aşağısı, aşağı hissəsindən salamlayıram. Bura Yuxarı Qozlu'nun yuxarısından təzə kəndə gedən yoldu, cığırdı, daha doğrusu. Və Xarqoğlu sakinləri, Qozo sakinləri ümumiyyətlə buranı biləcəyik. Bax, bu dərədən axan su, şələlə səsi bura qədər gəlir. Çox gözəl. Ondan sonra qarşıda gördüyünüz kənd, Təzəkənd kəndi. Burdan belə fırlanın, uzaqda görülən dağlar, Dağlı dağ silsəsidir yəqin ki. Ondan sonra Qozo kəndindən gələn maşın yolu. Görürsüz, bax, maşın yolu. Laçından gələn Qozlu kəndinə maşın yolu və kəndimizin qabağı meşəlik. Bax belə üzü Qozlu kəndimizə tərəf. Kəndimizin qabağı, böyük təla, ondan sonra belə deyək, almalı təla, bütün hamısı da o, siz hamınız biləcəksiniz bu yerlərin hamısını. Sarı baba uzaqda və bu yuxarıda da dediyim o həmin bax div qalağı. Qalaq dediyimiz yer Fingə ilə Qozlu arasında yuxarıda, dikin başında. O da Fingənin qabağındakı qarlı belə deyək dağlar. Gözəl Sar baba. Və bu da yuxarı Qozlu'nun ilk görünüşü. Və bu Bərdə görünən Marif müəllimin, dayı Marif müəllimin evi və arxasındakı da Onun pərs olmalıdır, divar durur olduğu kimi. Bir dənə susudu. Vur yaşa, hazırdır Marif də. İnşallah gözləyir, gələrsiniz. Və ondan aşağıda görəkən isə artıq aşağı qozdudu. İndi biz o tərəfə də keçəcəyik. Orada da bəlkə üzdə görəkən ev, Səfəli müramısə Hüseynin dayının evi olmalıydı. Onun da divarı durur. İnşallah bütün qozdullara qismət olacaq gəlib buraları görmək.